Gələn ilin yanvarın 1-dən etibarən Ermənistan-İran və Ermənistan-Türkiyə sərhəd xətləri boyunca xidmət Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidməti ilə Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin hərbiçiləri tərəfindən birgə təşkil olunacaq. Bu barədə Sputnik Armenia məlumat yayıb. Belə ki, Ermənistan Milli Təhlükəsizlik Xidmətinin sərhədçiləri Ermənistanın Türkiyə ilə sərhədinin qorunmasını Rusiyalı həmkarları ilə birgə təmin edəcəklər. Ermənistanla İranın sərhəd bölgəsində yerləşən nəzarət buraxılış məntəqəsində isə bilavasitə Ermənistan sərhədçiləri keşid çəkəcək. Qeyd edək ki, Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidməti İrəvanın Zvartnos keçid məntəqəsində dövlət sərhədinin mühafizəsi funksiyasını bu il avqustun 1-də Ermənistan tərəfinə verib.